Britaniya alimləri ağciyər xərçənginə qarşı dünyada ilk peyvəndi hazırlayıb. Alimlər iddia edir ki, bu vaksin xəstəliyin 90%-ə qədərinin qarşısını ala bilir. Peyvəndin 3000 dozasını yaratmaq üçün komandaya LungVax xeyriyyə şirkətindən 1,7 milyon funt sterling vəsait köçürülüb. Dərmanın koronavirus peyvəndi ilə eyni şəkildə işləyəcəyi gözlənilir. Vaksini Oxford Universiteti və biofarmasev şirkəti AstraZeneca hazırlayır. Peyvənd ağciyərlərdə xərçəng hüceyrələrini məhv etmək üçün bədənin immun sistemini aktivləşdirəcək.